Mesele 22, sayfa 143. Şekilde mənfi x kvadratı üstəgəl 5 böyük bərabərdir. Mənfi x üstəgəl 3 bərabərsizliyinin həlli göstərilmişdir. A bəndi. X-in mənfi 1-2 aralığının daxil olan qiymətlərində verilən bərabərsizliyin ödənildiyini yazılı olaraq əsaslandırın. Deməli, mənfi x kvadratı üstəgəl 5 böyük bərabərdir. Mənfi x üstəgəl 3 bərabərsizliyidir. Bunun əvvəlcə biz də qrafikini quraq. Qrafikinin həllini edək. Burada sol tərəfdə y bərabərdir mənfi x kvadrat üstəgəl 5 kvadratik funksiyadır. Sağ tərəfdə isə mənfi x üstəgəl 3 xətti funksiyadır. Bu parabolanın qrafikini qurmaq üçün deməli A 0-dan kiçikdir. Deməli qolları aşağı baxan paraboladır. Apsis oxunun kəsmə nöqtələrini tapaq. Yəni mənfi x kvadrat üstəgəl 5 bərabərdir 0 tənliyini həll edək. Burada mənfi x kvadratı çıx 5 bərabərdir 0. Mənfi x çıx kök altında 5. X üstəgəl kök altında 5 bərabərdir 0. Deməli apsis oxunu mənfi kök altında 5 və müsbət kök altında 5 nöqtələrində kəsir. Qolları da aşağı baxır. Bunun qrafikini qursaq, deməli apsis oxu mənfi kök altında 5, 2-dən biraz böyük ədəddir. Bu olsun mənfi 2, bu da olsun mənfi kök altında 5. Bir də müsbət kök altında 5. Bu iki nöqtədə kəsir. Ardına toxunda kəsən yerdə olacaq qiyməti 5 olacaq. X 0 olanda, x 0 olanda burada bu funksiya y 5 olacaq. Deməli 5 nöqtəsində də təpənin ən böyük nöqtəsi də 5-dir. Belə bir qrafik parabolan qrafikidir. İndi xətti funksiyanın qrafikini quraq. Bunun da iki nöqtəsini tapaq. Birinci apsis oxunu kəsən yerdə, yəni x bərabərdir 0 olarsa, y bərabər olar 3-ə. Əgər y bərabərdir 0 olarsa, onda x bərabərdir 3 olar. Deməli 0 3 nöqtəsində bu 3 1 nöqtəsi budur. Bir də 3 0. Bu da 3 olsun. Bu iki nöqtəni birləşdirsək bu iki nöqtə oldu. Deməli, y bərabərdir, mənfi x üstəgəl 3. Parabola da oldu, y bərabərdir, mənfi x kvadratı üstəgəl 5. Kəsişmə nöqtələrində tapmaq üçün, kəsişmə nöqtələrini tapmaq üçün bu iki funksiyanın tənliyini bərabərləşdirərik. Mənfi x kvadratı üstəgəl 5 bərabərdir, mənfi x üstəgəl 3. Buradan mənfi x kvadratı üstəgəl x üstəgəl 2 bərabərdir 0. Bu tənliyi həll edib köklərini tapaq. X 1, 2 bərabərdir. Mənfi 1 plus minus kök altında 1 üstəgəl 8 bölünsün mənfi 2. Onda 1 kökü olacaq. X 1 olacaq. Mənfi 4 bölünsün mənfi 2, 1. Mənfi 1 mənfi 1 və x 2 bərabərdir mənfi 1 çıx 3 mənfi 4 bölkü 1 daha doğrusu 2 mənfi 1 mənfi 2 nöqtələrində kəsir apsis oxunu. Bu nöqtələr, deməli, bu mənfi 1, bu da 2. Bu kök altında 2-dən biraz böyükdür. Mən 2-ni biraz burada qeyd elədim. Bu da 2. Deməli, kəsişmə nöqtələri də bu mənfi 1, 2.
Onda aktarırıq ki, bu grafikin böyük olan qiymətləri bu arada parabolun aldığı qiymətlər xəttin aldığı qiymətlərdən böyükdür. Ona görə də bu bərabərsizliyin həlli olacaq mənfi 1, 2 aralığı. İndi bizə buradan deyir ki, bu aralığa A bəndində soruşur ki, bu aralığa daxil olan qiymətlərin də verilən bərabərsizliyin ödənildiyini yazılı olaraq əsaslandırın. Yəni bu aralıqdan hər hansı bir nöqtəni götürək, məsələn bir nöqtəsini götürək, bu görə ödəyirmi bu bərabərsizliyin şərtini? Burada qoyaq birin yerine, x-in yerine 1. Onlar mənfi 1 kvadratı, mənfi 1 kvadratı üstə gəl, 5 eləyir 4. Mənfi 1 kvadratı 5 eləyir 4. Sağ tərəfdə isə mənfi x-ə gəl 3, mənfi 1 üstə gəl 3, bərabər 2-yə. Doğrudan 4 böyükdür 2-dən. Deməli bu şərti bərabərsizliyin şərtini ödəyir. Və bu aradan hər hansı bir nöqtəni götürüb yoxlasaq, görərik ki, bu şərti ödəyir. İndi həmin məsələnin B bəndində deyir ki, mənfi x kvadrat üstə gəl 5 böyük bərabərdir. Mənfi x üstə gəl 3 bərabərsizliyini sadələşdirərək, yəni bu şəkil gətiriblər. Kvadrat bərabərsiz şəklini yazın və bu bərabərsizliyi qrafik üsulla həll edin. İndi biz bunu sadələşdirək. Mənfi x kvadratı üstə gəl 5 böyük bərabərdir. Mənfi x üstə gəl 3. Sadələşdirsək bunu mənfi x kvadratı üstə gəl x üstə gəl 2 böyük bərabərdir 0. Belə bir bərabərsizlik alırıq. Bunun qrafik üsulla həll edilmək üçün yenidən A mənfidir. Qrafik y bərabərdir. Mənfi x kvadratı üstə gəl x üstə gəl 2. Belə bir funksiyanın qrafikidir. A sıfırdan kiçikdir. Onda apsis oxunu kəsmə nöqtələrini tapaq. Yəni, mənfi x kvadratı üstə gəl 2 bərabərdir. Sıfır tənliyini həll edək. Buradan x 1, 2 bərabərdir. Mənfi 1 plus minus kök altında 1 üstə gəl 8 bölünsün mənfi 2-yə. Onda x 1 bərabərdir. Mənfi 1 çıx 3. Mənfi 4 bölünsün mənfi 2. Və x 2 də bərabər olur. Mənfi 1 üstə gəl 3, 2 böl mənfi 2, mənfi 1. Və bu köklər, bu nöqtələrdə parabolamız apsis oxunu kəsəcək. Və təpə nöqtəsini tapmaq üçün mənfi x kvadratı üstə gəl x üstə gəl 2-ni gətirək ümumi şəkilə, yəni y bərabərdir A x çıx m kvadratı üstə gəl n şəklini gətirmək lazımdır. Bunu sadələşdirək, tutaq ki, y-miz buna bərabərdir. Y bərabərdir. Buradan mənfi 1-i çıxardıram qabağa. X kvadratı çıx. 2 vurulsun 2-də 1 x. İşte gəl 4-də 1. Bunun mötərizəni açanda mənfi 4-də 1 olur. İşte gəl 1-dən 4-də 1 onu da gətirirəm ki, o yox olsun. İşte gəl 2. Buradan y bərabərdir mənfi. Bu x çıx 2-də 1-in kvadratıdır. İşte gəl 4-də 1, işte gəl 2-də 2 tam 4-də 1. Deməli, təpə nöqtəsi parabolumuzun grafik olacaq 2-də 1 ədəd sağa sürüşü 1, bu 1-sə bu olsun 2-də 1. 2-də 1 və 2 tam 4-də 1, 2 tam 4-də 1 var, sürüşüb yuxarı. 1, 2, bu da olsun 2 tam 4-də 1. Onda parabolumuzun təpəsi olacaq burada. Apsis oxlarının kəsmə nöqtələri. Bu 1-dir, bu da 2 olsun. 2 və mənfi 1. Belə bir paraboladır. Və həlli də, deməli bunun biz sıfırdan böyük qiymətini axtarırıqsa, bərabərsizliyimiz budur. Sıfırdan böyük qiymətləri alır mənfi 1, 2 aralığında.
Apsis oxundan yuxarı hissəsi görür ki, mənfi 1, 2 aralığındadır. Cavabı olacaq mənfi 1, 2. İndi soruşur ki, axırıncı S bəndində eyni nəticəni aldınız mı? Eyni nəticəni aldıq. Bəs verilmiş qrafik həlli ilə sizin həlliniz arasında oxşar və fərqli cəhətlər hansılardır? Oxşar cəhətlər odur ki, yenə də apsis oxunun kəsişmə nöqtəsini tapdıq. Fərqli cəhətlər odur ki, birinci qrafikdə xətti funksiyanın qrafikinin kəsişməsini tapmışdıq. İndi isə yalnız kvadrat funksiyanın, sadəcə olaraq kvadrat funksiyanın apsis oxunun kəsişməsini tapdıq. Bir də bunu demək olar ki, yəni bu birləşdirəndə bunu sanki bu xətti dartıb gətirmişik aşağı və qrafikimiz gəlib düşdü bu şəkilə. Kəsişmə nöqtələri, yəni apsis oxunun kəsmə nöqtələri bayaqları burada idi. İndi biraz dəyişildi, amma bizə lazımdır sadəcə olaraq sıfırdan böyük olan qiymətlərini tapdıq. Bir də ki, bayaqları iki funksiyanı bir-birinə fərqləndirirdik. Xətti funksiyanın, kvadrat funksiyanın bir-birlərinin aralarındakı hansının böyük, hansının kiçik olduğunu araşdırırdıq. İndi isə sadəcə olaraq parabolanın nə vaxt müsbət qiymətlər aldığını tapdıq. Bu qədər.